Deməli, salam dostlar. Bu gördüyünüz ilan ölkəmizin ən iri gürcəsi və ən təhlükəli ilan növü olan nəhəng gürcənin balasıdır. Macrovipera lebetina. Yəni, həmçinin livan gürcəsi də deyirlər. Fikir versəz, sarı quyruğu var. Buna görə buna bəzən türklər xüsusən banan quyruq deyir. Bu onun tipik xüsusiyyətdir və zəhərli ilanların ən əsas xüsusiyyətlərindən biri odur ki, quyruq ucu küt və qısa olur. Gördüyünüz kimi quyruq buradan başlayır və çox qısadır. Zəhərsiz ilanlarda isə hədsiz uzun olur. Başın forması da gördüyünüz kimi boynun ətrafında birdən-birə şişir. Bu, zəhər vəzlərinin yeridir. Ümumiyyətlə, ölü ilan olsa belə, yəni bunu ölü halda tapmışıq, biz öldürməmişik. Başına qətiyyən əl vurmaq olmaz, çünki zəhər dişindən zəhər axıda bilər yenə də. Ona görə də çubuğla göstərirəm. Və zəhərli ilanların digər xüsusiyyətlərinə olan göz bəbəyinin eliptik formada olmasıdır. Yəni bu, zəhərli ilanların əsas xüsusiyyətdir və naxışlarda gördüyünüz kimi tipik gürcə naxışıdır. Yəni, bunu tanımağınız üçün qeyd edirəm. Ümumiyyətlə, təbiətdə tanımadığınız heç bir ilana yaxın durmayın. Tutmağa qətiyyən çalışmayın. Yəni, bunu yaşasaydı, səhvən tutmağa çalışsaydım, əgər bilməsəydim, mənə asanlıqla sancacaydı və zəhərini axıdacaydı. Və bəzən ölkəmizdə miflər yayılıb ki, nəmi ilanı ulduzu görmədən zəhəri axıtmayır, nə bilim, belə xüsusiyyətlər falan. Bunun hamısı boş söhbətlərdir. İlanın zəhəri bu, buradakı əzələləri vasitəsilə axıdılır, yəni ovunu zərərsizləşdirmək üçündür. Buna görə də istənilən halda ilan sizi sanca bilər, əgər diqqətsiz olmasanız. Buna görə də çalışın, uzaq durun. Hələlik, təşəkkürlər.